Məhəmməd Əmin Rəsulzadə Azərbaycan xalqı qarşısında çox böyük xidmətlərə malik olan bir şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə Müsavat Partiyasının qurucusudur. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Xalq Cümhuriyyətinin qurucusudur. Məhəmməd Əmin Rəsulzadə Azərbaycanda Sovet İmperiyasının işğalına qarşı mübarizədə öndə gedən və birinci cərgədə dayanan bir şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə Azərbaycandan kənarda, Avropada, Türkiyədə, bütün dünyada Azərbaycanın istiqlal ideyasının qorunub saxlanması üçün mühüm işlər görmüş bir şəxsiyyətdir. Məhəmməd Əmin Rəsulzadə bir alim kimi, bir ədəbiyyatşünas kimi, bir ictimai xadim kimi, siyasi xadim kimi, dövlət xadimi kimi, bir çox yüksək xüsusiyyətləri özündə birləşdirən, bir jurnalist kimi böyük xüsusiyyətləri özündə birləşdirən nəhəng bir şəxsiyyətdir. Azərbaycan tarixi Məhəmməd Əmin Rəsulzadə böyüklüyündə bir şəxsiyyət yetişdirmişdir. Buna görə Azərbaycanın bütün nəsilləri, Azərbaycan xalqı durduqca əbədi olaraq Məhəmməd Əmin Rəsulzadə yaddaşlarda qalacaq və Azərbaycanın bütün nəsilləri Məhəmməd Əmin Rəsulzadəni ülü öndər olaraq daim xatırlayacaqdır.